Başta pişemeli olmanla Azerbaycan halkının nümayendeleri danışık aparmak için Tehran'a yola düşürmüş. Tebriz seyyara meydanı ehaliyle doluydu. Halk öz nümayendelerini tentene ile yola saldırdı. Görəsən yeni İran hükümetine inanmak olar mı? Bu vəxtə qədər Azərbaycana düşmən olan Tehran, görəsən nümayəndələrlə necə rəftar edəcəkdir? Xalq çox yaranır. Çünki başqa peşələr olmaqla ölkənin ən yaxşı adamları Tehrana gedir. Belə də gecələr olur ki, xalq öz nümayəndələrinə, öz milli hükümetine olan yaxınlığını daha dərindən hiss edir. Belə də gecələr olur ki, adi sözlər müqəddəs bir an kimi səslənir. Pişəvərinin xalqdan ayrılarkən söylədiyi sözlər məhz belə sözlərdir. O xalqın qazandığı istiqlaliyyət və azadlığı qorumaq üçün əlindən gələni əsirgəməyəcəyini söz verir. Azərbaycan Milli Hükumətinin tələbləri qəbul edildi. 1946-cı il iyunun 12-sində Təbrizdə müahidənamə imzalandı. Yeni Təbriz radio stasiyonu müahidənamənin məzmununu xalqa xəbər verdi. İran hükuməti Azərbaycan ordusunu İran ordusunun bir hissəsi kimi təsdiq etdi. Yeni torpaq qanunu qəbul edildi. Azərbaycana öz milli gəlirinin 1/4-ünü ölkənin ehtiyaclarına sərf etmək üçün ixtiyar verilir. İbtidai tədrisin ana dilində aparılması hüququ təsdiq edildi. Nəhayət, İran-Azərbaycanında yeni əncümənlərin təşkili qəbul edildi. Xalq illər uzunu əyalət valisini belə sadə və səmimi görməyi arzulayırdı. O arzulayırdı ki, əyalət valisi xalqa xoş hissət göstərsin, onun dərdini dinləsin, çarə etsin. Azərbaycan valisi Doktor Cavid kəndlilərə qonaq gəlmişdir. Onunla hər barədə danışmaq olar. Hər kəs öz ürək sözünü, illərdən bəri qubarlanıb qalan dərdini ona açıb deyə bilər. Altıncı il Ağustos ayının 5-də Təbrizdə Səttarxan xiyabanında Bağırxanın abidəsi qoyuldu. Pişəvəri həmən gün mitingdə nitq söylədi. O bugün hükümət başçısı kimi deyil, Azərbaycan Demokrat Birgəsinin rəhbəri kimi danışır. Çünki müahidənaməyə görə Azərbaycan hükümətinin ixtiyarı valiyə verilmişdir. Pişəvəri öz atəşin nitqində xalqı sayılığa dəvət edirdi. O deyirdi ki, irtica baş qaldırır, azadlığı təhdid edir. İran hükümeti ile bağlanmış müahidənamədən çok geçmemiştir. Lakin pişələrinin sözlərində həyəcan və xəbərdarlıq hiss olunur. Demokrat firqəsinin birinci il dönümü gəlib çatdı. 1946-cı il sentyabr ayının 12-sidir. Pişələri həmən gün xalqın ən yaxşı oğullarını Səttarxan ordeni ilə təltif etdi. Bu ordenlə General Kəbiri, Şair Biriyə, Şeşmazər, Cahan Şahlı, ve başkaları tertip olundular. Firqənin ilk dönümü büyük halk bayramına çevrildi. Şeye çıkan yalnız Təbrizlilər değil, bayramda iştirak etmek için ülkenin her tarafından gelmiş konaklar da vardı.
kudretini nümayiş ettirdi. Gönüller tepesinden nizamı orduya çevrilmiş halk koşunları öz kudretini nümayiş ettirir. Sözlerde, mahnılarda, şuar ve tebriklerde partiye mehabbet ve sadakat izhar olunurdu. İnsana ile gelirdi ki artık hiçbir şey kavga tehdit edebilmeyecek. Hiçbir şey ışıklı geleceği arzusunu ve bu sevinci bozabilmeyecek. Lakin irtica artık hücuma hazırlaşırdı. Settarhan'ın bayrağı yine de tehlikedeydi. İrticanın güçlendiğini bilirdi. Lakin hiç kimse hıyanet olacağına inanmadı. Hiç kimse inanmak istemirdi ki Tehran muahedenameni haincesine bozacaktır. 1946. yılda Kadir ayında bu kişilerde kan töküleceğine, İran ordusunun kavga kıracağına hiç kimse inanmak istemirdi. Şimdi Tebriz kişilerinde şenliktir. Azat halkın himni tenteneyle seslenir. Lakin 1946. yıl sentyabr ayının 12'si İran-Azerbaycan halkının hayatında ahırıncı bayramıdır. Kara irtica günleri başladı. Muahedename bozuldu. Halka divan tutuldu. İhanet ve fitnekarlık ülkeye kadem bozuldu. Tebriz'in simasını yine de keder ve gam bulutları bürüdü. Zindanlar yine de doldu. Mahpusların ahızarı ülkeni bürüdü. Yine de İran ve Azerbaycan halklarının saadeti için çarpışan kahramanlar zindanlara atıldı. Meclisin sedri Şebistleri ve eyalet valisi Dr. Cavid hapse salındılar. Mehmet Agah'ını hatırlayırsınız. Bu adamın vücudunda ne kadar enerji ve kuvvet vardı. O artık yoktur. O güllelenmiştir. General Kebir'i atıldı. Prokuror İbrahim Firud'un öldürüldü. O ölümü kahramanlıkla kabul etti. Düşmanlar onu attılar. Mühterem ve fezliyet sahibi Gazi Mehmet artık yoktur. O zamin götürüldü ve dara çekildi. Kürdistan koşullarının başçısı General Mehmet Sinhan mahvedildi. Onu da attılar. Ateşin natık ve güzel insan azad vatan da atıldı. Ve birçok başkaları da atıldı, öldürüldü, mahvedildi. Hayanet ve fitne alemi bürüyür, halkın yurduna, yuvasına od vurulup yandırılır. Her yerde ölüm, her yerde kan.